Salam şahidlər, xoş gördük. Bu günlərim sizinlə Edu Kompaniyanın keçirdiyi buraxılış imtahanından riyaziyyatdan 11-ci siniflərin sualına baxacaq. Videoya keçməmişdən qabaq kanalıma abunə olmağı, videoları bəyənməyi və yorum yazmağı unutmayaq. İndi isə keçək videomuza. Başlayaq birinci sualdan, yəni ki, buradakı 61 nömrəli sualda. Nə deyir 61-də? Deyir ki, 30% 21 olan ədədi tapın. Baxın, 30% 21 olan ədədi tapmaq üçün 30% 21 olan ədədi tapmaq üçün deməli 21-i 100-ə vururuq. Keçmişdik sizinləki faizinə görə də tapanda 100-ə vurub faiz göstərənə bölürük. 30-a bölürük. Bərabərdir. Sıfırlar ixtisar gedir. 3 ilə 7 ixtisar gedəcək. Bu da qalacaqdır. Daha doğrusu 21 gedir. 7 qalır. Yəni 7 qaldı və 10 qaldı deyir. 70 cavab A variantı. İkinci, 363A 4 rəqəmi nədədir? 4-də tam bölünür. A-nın mümkün qiymətləri cəmini tapın. Baxın, A-nın mümkün qiymətləri cəmini tapın deyir. A-nın burada qiymətləri elə olmalıdır ki, son 2 rəqəmi 4-ə bölünsün. Burada axırıncı rəqəm 3-dür. 3A yazıb, düzdürmü? Bu 4-ə bölünməlidir. 3A nə olsa 4-ə bölünür. 32 olsa, bir də 36 olsa 4-ə bölünür. 2, yəni ki, A ədədi 2 və 6 olacaq. Bunların da bizdən cəmin istəyir. Cəmin edəcək 8 D variantı. 63-ə baxaq. ABC deməli 3, 4, 1 nisbətindədir. Yəni buradan A-nı 3, B-ni 4, C-ni də 1 götürə bilərəm. Nisbət oldu. Burada nisbət olduğuna görə C kvadratına bölür. K ilə yazmağa ehtiyac yoxdur. Onsuz kalar ixtisar edəcəkdir. A, B yazıb. A-nın yerinə 3 yazıram, B-nin yerinə 4 yazıram. Üstə gəl BC yazıb. B-nin yerinə 4, C-nin yerinə 1 bölünsün 1-in kvadratı. Sürət eləyəcəkdir. 3-də 4-üm 12, üstə gəl 4-də 1 vurunda 4 edir. Eləyəcək 16 bölünsün 1. Cavab 16. B variantı. 63 oldu. B variantı. İndi keçək 64 və 65-ci suallara. 64-də deyir ki, düz xətt üzərində 5 nöqtə qeyd edilmişdir. Alınmış şüaların sayını tapın. Baxın uşaqlar, düz xətt üzərində nə qədər nöqtə qeyd olunubsa elə, həmin nöqtənin 2 misli qədər şüa olacaqdır. Nə qədər nöqtə qeyd olunubsa. Yəni burada n bərabərdir neçəyə? N bərabərdir 5-ə. 5 dənə nöqtə qeyd olunub. Onda şüaların sayı 2n olacaqdır. Yəni 2 vurulsun 5 bərabərdir 10 olacaq. Cavab olacaq B variantı. A daxildir B-yə. N 5NA bərabərdir 3NB olarsa, NB çıxılsın A-nın ən kiçik qiyməti neçədir? Baxın, burada N 5 vurulsun NA bərabərdir 3 vurulsun NB. Burada NA çarpaz götürürük da, NA olur 3. Burada NB olur. NB olacaq neçə? Deməli, 5 olacaq. Və bu A, B-nin alt çoxluq olduğuna görə B ilə A-nın fərqi ilə 5-dən 3-ün fərqini verir bizə. 5 çıxılsın 3 bərabərdir 2 E variantı. Sonra 66-ya baxaq. 66 aşağıdakı ədədlər cütündən hansı qarşılıqlı sadə deyil? Baxın, burada A bəndinə ilə baxan kimi görürəm ki, ikisi də cütdür. Cüt ədədlər qarşılıqlı sadə olmur. Çünki ən azından 2-yə bölünəcək. Amma digərləri hamısı qarşılıqlı sadə olacaqdır. İndi keçək növbəti suallarımıza. 67-yə baxaq. 67-nin gəliş şəklini buradan çəkək. Altmış 7-ci sualımız. Bu da həndəsən əsas anlayışlarına aiddir. Həndəsən əsas anlayışlarında bunun mövzunda keçilib. Deməli, bura 100 dərəcədir. 100. Baxın, yuxarıya alfa yazıbdır elə. Burada da verir ki, alfa 5 bet deyə bərabərdir. Alfanın yerinə yuxarıya 5 bet yazacağım. 5 betdə. Aşağı isə sol tərəf betdadır. Əgər sol tərəf betdadırsa, onda sağ tərəf bunun qonşusudur. 180 çıxılsın betdə olacaq. Və bu 3 dənə bucağın cəmi 360 dərəcədir. Yəni 5 betda, üstə gəl 180 çıx betda,
Üstə gəl 100 dərəcə. Bərabərdir 360-a. Burada 5 beta çıx beta. Nə qalacaq? 4 beta. 180 ilə də 100-ü toplayanda nə eləyəcək? 280. Onu da sağ tərəfə keçiririk. 360-dan çıxırıq 280-i. Yəni 4 beta bərabərdir. Qalacaq burada 80 dərəcə. Beta da bərabərdir 20 dərəcəyə. Hansı variant eləyir? C variantı. Keçdik 68-ə. 68-də də hesablamadır. İndi bunu hesablayaq. 5 bölünsün 3'də 2. Üstə gəl 4 tam 2'də 1 bölünsün 3 çıxılsın 2. Bərabərdir. 5 bölünsün 3'də 2. Yəni 5 vurulsun 2'də 3 deməkdir. Üstə gəlsin. 4 tam 2'də 1 nə deməkdir? Qarşılıq ədədə çevirsək 2'də 9. Bölünsün 3'də vurulsun 3'də 1 deməkdir. Çıxılsın 2. Bərabərdir. Eləcə 2'də 15. Birinci kəsirimiz. İkincisi 3'dən 9 ixtisa gedir. Burada qalır yerində 3. 2'də 3. Çıx 2. İlk 2 kəsirimiz olacaq 2'də 18. Çıx 2. 18'də 2'yə bölünür isə 9. 9 çıx 2 cavab 7. Yəni kəsr sualı bütün imtahanlarda düşür. Yəni orada başlıqda kəsr mövzusu varsa, orada hökmən o sual düşür. Yəni belə deyək, qəbulda, buraxılışda kəsr mövzusu 100% düşür yəni. 69-cu suala bax. M və N ədədləri M və N ədədləri üçün əkub M-in 17-dir. M üstəgəl N cəminin ən böyük qiyməti tapılır. Bax, burada ən böyük qiymət deyilsə, ən böyük. M ilə N-i mən eyni ədəd götürə bilərəm. Yəni əkub 17 götürsəm, elə bu da 17-yə bərabərdir. Onda M ilə N hər biri 17-dir. 2 dənə də 17-ni mən toplasam nə edəcək? 34 B variantı. Yəni bu M deyirəm ki, bu da N-dir. Toplayanda nə edəcək? 34. Məxrəci 60 olan neçə ixtisar olmayan düzgün kəsir var? Məxrəci 60 olan neçə ixtisar olmayan? Bu nə deməkdir? Yəni ki, 60 ilə qarşılıqlı sadə olan ədədləri tapmalıyıq biz burada. Onun üçün nə edirik? 60-ı qruplarına ayırırdıq. 2-yə 30, 2-yə 15, 3-ə 5, 5-ə 1 düşürdü. Ondan sonunda yazırdıq. 60 vurulsun, 1 çıxılsın, 2-də 1. Sonra vurulsun, 1 çıxılsın, 3'də 1. Hər fərqli qrupdan birini. 1 çıxılsın, nə? 5'də 1. Bərabərdir. 60 vurulsun, 2'də 1. 3'də 2 və 5'də 4. Bərabərdir. 2'lər ixtisar gedir. Ondan sonra 3 ilə də 60 gedir. Nə qalır? 20 qalır. Yəni qaldı 20 vurulsun 5'də 4. 5 ilə də 20 gedir. Burada qalır 4. 4'üm eləyəcək 16. Demək məxrəci 60 olan ixtisar olmayan düzgün kəsirlərin sayı 16 dənədir E variantı. A ən kiçik sadə ədəd olarsa, A4 ədədi aşağıdan hansına tam bölünmür? Ən kiçik sadə ədədimiz 2'dir. Yəni demək ki, bu A4 ədədi 24'dür. 24 6'ya bölünür, 4'ə bölünür, 3'ə bölünür, 8'ə də bölünür, amma D variantı 9'a bölünmür. Sonra baxırıq 72-ci suala. 72-ni buradan çəkək. Bu da təm böləndir. A deyək, C deyək, K deyək, B deyək, burada D deyək. Burada olsun O. İndi baxın uşaqlar. Bizə deyir ki, AOK 160 dərəcədir. Baxın, gəlin fərqli rənglə göstərək. AOK. Bax, bura 160 dərəcədir. İndi fikir verin. Bura 160 dərəcədirsə, onda
Bura 20 dərəcə qalırmı? Qalır. Bura 20-dirsə məndən hansı BOD-ni soruşdu da məndən. Baxın, məndən soruşdu bucaq aşağıdakı BOD bucağıdır. Baxın, bu bucağı məndən soruşur. Aha. Bura 20 dərəcədirsə, bura 20 dərəcədirsə. Baxın, bura da 20-dir. Çünki bu deyir ki, OK tən böləndir. 20, 20, 40-dırsa bura nə olacaq? 140 olacaq da. Çünki bura COD açıq bucaqdır. Bura 40 dərəcədirsə, bura qalır 140 dərəcə A variantı. Yəni bunu çox istiqamətdə getmək olardı. Uzatmaq lazım deyil. Yəni bir dənə istiqamətdə tapdın, həll edinsə, digərlərinə keçməyə ehtiyac yoxdur. Belə. İndi keçək növbəti sualımıza. 73-ə keçək. 73-də nə deyir? A 15-dən kiçik sadə ədədlər, B 30 ədədinin natural bölənləridir. Bizə də deyir ki, A kəsişir B-ni tapın. İndi baxın, əgər A 15-dən kiçik sadə ədədlərdirsə, 15-dən kiçik sadə ədədlər nədir? 2, 3, 7, 2, 3, 5-i demək, 5-i də buradan yazaq. 2, 3, 5, 7, 11 və 13. B isə 30-un natural bölənləridir. Olacaq 1, 2, 3, 5, 6, 10, 15 və 30-un özü. Bizdən N kəsişmək istəyir. N, A kəsişir B. Kəsişmə nədir? Ortaq olanlar. Ortaqlara baxıram, ortaq hansılardır? Baxın, 2-lər ortaqdır, 3-lər ortaqdır, bir də 5-lər ortaqdır. Demək, sayı nə qədər elədi? Elədi 3 dənə cavab C variantı. Məxrəci 24 olan 8-də 1 və 6-5 aralığında yerləşən ədəd adi kəsrlərin sayını tapın. Bax, indi 74-ə baxaq. Məxrəci 24 olur, 8-də 1-dən 6-da 5. Gəlin 8-də 1-dən 6-da 5 orta məxrəcə gətirək. 8-də 1, 6-da 5. 8-dən 6-nın orta məxrəci ilə 24-dür. Bunu 3-ə vuracam, bunu isə 4-ə vuracam. Olacaqdır 24-də 3, bu da olacaq 24-də 20. Hə, bizdən hansılar soruşur? 24-də 3-də 24-də 20 arasındakı ədədlər. Yəni 24-də 4, 24-də 5, ta 24-də 19-a kimi. Onda 4-dən 19-a kimi 4, 5, belə gəlir. Ən sonunda 19. Nə qədər ədəd eləyəcəkdir? 19-dan 3-ün sırada əvvəldəki 3-ü yoxdur. O da deyir 16. Deməli, bu aralıqda yerləşən 16 dənə adi kəsr olacaq. Cavab edir 16. Buraya yazaq. Keçək 75-ə. 75-ci. Uşaqlar, gördüyünüz kimi suallar elə də çətin suallar deyil, asan suallardır yəni. Test 11-də, amma suallara baxsan 9-10 səviyyəsində suallardır, asan suallardır. Müəyyən bir işi 3 fəilə 8 sahada yerinə yetirir. İşçilərin sayını neçə nəfər artırmaq lazımdır ki, həmin işi 2 sahada yerinə yetirmək mümkün olsun. Bax, bu tərs mütənasib kəmiyyətdir. Yəni, 3 fəilə 8 sahada yerinə yetirirsə, 2 sahada yerinə yetirmək üçün nə dəfə lazımdır? X fəili lazımdır. Burada baxıram ki, buradan 4 dəfə azalıb. 4 dəfə azalıbsa, onda fəhlələrin sayı 4 dəfə artmalıdır. X bərabərdir 3 vursun 4, 12. Və deyir ki, bizə neçə nəfər artırmaq lazımdır, neçə nəfər artırmaq lazımdır deyir buradan. O zaman əvvəlcə 3 fəhlə var da, düzümü? Neçə nəfər artırmaq lazımdır? 12-dən 3-ü çıxıram. 9 nəfər artırmaq lazımdır fəhlərin sayını, 9 nəfər. 76. Uyğun tərəflərə paralel olan müxtəlif növlü deyilsə, cəmi 180 dərəcədir. Cəmi olur 180 dərəcə. Bucaqlardan biri düz bucağın 9'da 5 hissəsidir. Bərabərlik digər bucağı tapın. Baxın, bucaqdan biri düz bucağın 9'da 5 hissəsidirsə uşaqlar, onda düz bucaq neçə dərəcədir? 90 dərəcədir. Yəni 90'ın 9'da 5 hissəsi. O da neçə eləyəcək? 50 dərəcə eləyəcək. 9'dan 90 gedir, 10 qalır, 10 da 5 alanda 50. Deyir digərini tap, 180'dən də 50'ni çıxıram. Digər olacaqdır 130 dərəcə. Cavab elədi 130 dərəcə. 77-yə baxaq.
77 tipli uşaqlar misalları demişdik. Baxın, buradakı ən birinci görürsünüz 2-ni. Bax, bu birinci rəqəmlə axırıncını bir-birinə vururuq. 2-ni 14-ə. Bax, kəsr. Birbaşa həllini yazıram burada. 2-ni vururam 14-ə. Sürətli də 3-lərin sayını, 3-ləri toplayıram. Nə qədər 3 var? 3 vurulsun. Burada elə 2-dən 2, 4, 6, 8, 10, 12-yə gəlib. 6 dənə kəsr var burada. 3 vurulsun 6. İxtisar aparıram. 2 ilə 6 getsə 3 qalar. 3 dəfə üçün sürət 9, məxrəc 14. Cavab elədi 14-də 9. Yəni bu kəsrin bunun qiyməti olur 14-də 9. Sonra keçək 88-ci suala, daha doğrusu 78-ə. 78-də də AB 2 rəqəmli dedin. AB-nin açılışıdır. AB bərabərdir 3A üstəgəl 4B. Bizdən sadəcə A üstəgəl B-cəmi soruşur. AB-nin açılışı nə idi? 10A üstəgəlinsin B şəklində idi. Bərabərdir 3A üstəgəl 4B. Burada 10A-dan 3A-nı çıxıram. Bərabərdir 4B-dən də B-ni çıxıram. Yəni bunu sol tərəfə keçirəm. Keçində çıxmaya olur. Bu da toplamanı keçində yenə çıxmaya olur. Olur çıxma. 7A bərabərdir 3B-yə. Burada A olur 3, B olur 7. Çarpaz götürürük də. Bizdən də bu ikisinin cəmini istəyir. Cəmi neçə olacaq? 10 olacaq. Cəmi 10. Sonra keçdik 79-a. Əbub Əkov mövzusudur. Yetmiş Əbub n-in üstəgəl 1. Uşaqlar, n-lə n üstəgəl 1 elə ardıcıl ədədlərdir. Ardıcıl ədədlərin əbubu nəyi verirdi bizə? Ardıcıl ədədlərin əbubu həmişə 1 olurdu. 1. O zaman buradakı 3n çıxılsın 14 bərabərdir 1-ə. 3n bərabərdir 15-ə. 14 keçir sağ tərəfə birdən toplanır. n bərabərdir 5-ə. n 5-dirsə məndən n üstəgəl 1-dən n üstəgəl 4-ün əşobunu istəyir. n üstəgəl 1 nə olacaq? Yəni ki 5 üstəgəl 1. 6, 5 üstəgəl 4, 9. Mənə deyir ki, əkob 4, 9, 6, 9 daha doğrusu da. 6, 9. Əkob 6, 9-u tapın deyir. 6 ilə 9-un əkob neçə edir? 18 edir də. 18 həm 9-a bölünür, həm də 6-ya bölünür. Cavab 18. Keçək növbəti sualımıza. Daha bu sualları yaza bilməyən şagirdə mən nə deyim? Elə suallardır ki, bunlar asan suallardır. İndi baxaq 80-ci suala. 80-də nədir? Faiz məsələsi. 6-cı sinfin mövzusu. Məhsulun satış qiyməti maya dəyərindən 40% çoxdur. Maya dəyəri həmişə olur 100%. 40% çoxdursa 100-ün üstünə 40 gəldirəm, 140%. Sonra deyir ki, məhsulun satış qiyməti 10% endirilərsə, neçə faiz qazanc əldə olunur? 10% endirim edirəm. Yəni 140-ın 10%-ini tapıb çıxacam bundan. Bu sıfırdan bu sıfır gedir, bu sıfırdan bu sıfır gedir. Qalır 14 vurulsun. Bir o deyir 14. 140-dan da 14-ü çıxıram. 126. Yəni əvvəlcə nə qədər idi? Ən birinci qiymət 100 idi. Düşdü neçəyə? 126-ya. Nə qədər qazanc əldə olundu? 26%. 126 çıxılsın 100 bərabərdir 26% qazanc əldə olundu. Cavab 26%. Keçdik 81-ə. NA verib, NB verib, birləşməsinin kəsişməsini verib. Baxaq. Gəlin beləyək. 81-ci sualı Euler-Venn diaqramla yazaq. Baxın, Euler-Venn diaqramı çəksəm mən. A çoxluğudur. B çoxluğudur. A neçədir? 12. Bu 12-dir. B neçədir? 17-dir. Sonra deyir ki, A çıxılsın B-nin, A çıxılsın B haradır? Bax, A çıxılsın B, bax bu hissədir. A çıxılsın B.
A kəsişir B-yə nisbət. A kəsişir B yaradır. Bax, buradır. A kəsişir B. 1-in 2-yədir. Fikir verin. A çıxsın B ilə A kəsişir B-ni toplayanda A-nı verirmi mənə? Verir. O zaman 1K, yəni K üstə gəlir 2K elə bərabərdir A-nın elementlərinin sayına, yəni 12-yə. 3K bərabərdir 12, K deyir 4. Deyir ki, A birləşir B-ni tapın. İndi fikir verin. A-nı bilirəm 12-dir. K da 4 oldu. K 4 oldu. Bax, bura 1K idi. Yəni oldu 4. Bura 2K idi da. Düzdür. Olacaq neçə? 8. Burada 17'dir. 8 ilə çıxanda B-nin tamamı 17'dir da. 8 çıxanda neçə qalır bura? 9. Məndən bunun birləşməsini istəyir. Birləşmə bax, bu üçünün cəmi verəcək də mənə. 4, 8 və 9'un cəmi olacaq. N, A birləşir B bərabərdir 4, 8, 9, 17, 4, 21. Cavab 21. Burada belə demək olardı. A onsuz məlumdur da, düzdürmü? A-nın neçə elementi var? 12 dənə. 12. Üstəgəl B-nin bu qıraqda qalan elementi 9. Eyni qiymət verilməsi 21. Hər ikisində eyni nəticə alınacaq. Oldu 21 dənə. İndi bax, növbəti sualımıza 82. Bu da həndəsə əsaslanmışlığına aiddir. Parça sualıdır, parçaya aiddir. Deməli, parça sualında da nə deyir burada? AB parçası üzərində CD nöqtələri qeyd olunubdur. Bir dəqiqə uşaqlar. Belə rahat çəkək bunu. A-dır, B-dir, C-dir, burada D-dir. AD ilə CD bərabərdir. Baxın uşaqlar, bu da AD ilə, bax bu AD ilə. Bax bu BC bərabər olduğuna görə, bu qıraqdakı qalan parçalar var, AC ilə BD. Bax bu parça ilə bu parça. Bunlar da bərabər olur. Bu ikisi də bərabərdir. İndi mənə deyir ki, AB parçası bərabərdir, CD üstəgəlsin 18. AB parçasının tamamı, ortadakı bu CD üstəgəl 18. Onda 18 də bu qıraqdakı AC ilə DB-nin cəmidir. Düzdürmü? Yəni bunlara x desən, x. AB bərabərdir nəyə burada? 2x üstəgəl CD. Düzdür? O da bərabərdir nəyə verirdi? CD üstəgəlinsin 18. Yəni burada CD-lər gedir. 2x 18-də bərabərdir da. X neçədir? 9 cm. Yəni burada 9'dur. Burada 9'dur. Ortada AC. Ona görə AB bərabərdir CD üstəgəlsin 18'ə. Bizdə də AC-nin uzunluğunu soruşur. Cavab 9 cm. Dokuz santimetr. 63. A natural ədədin ən kiçik və ən böyük natural bölənlərinin cəmi 3A-47 olarsa, A-nın natural bölənlərini tapın. Şular, istənilən bir ədədin ən kiçik natural böləni elə ədədin özünə bərabərdir, düzdürmü? Bəs ən böyük natural böləni nəyə bərabərdir? Ən kiçik natural böləni 1-ə bərabərdir, 1. Ən böyük natural böləni isə A-nın özünə bərabərdir, ədədin özünə bərabərdir. Və deyir, nəyə bərabərdir bizə bunların cəmi? 3A-47-yə. Burada 3A'dan A'nı çıxıram. 47 ilə də 1'i toplayıram. 2A bərabərdir 48. A bərabərdir 24. Demək, A ədədi oldu 24. Bizə deyir ki, A-nın natural bölənlərini tapın. Natural bölənlərini necə tapırdıq? Sadə vurduqlarına ayırırdıq. Birbaşa ayırıram burada. Bərabərdir nə? 8 vurulsun 3'ə. 8 də 2'nin kubudur. Vurulsun 3. Ədədin natural bölənlərini tapanda bərabərdir. Qüvvətlərini bir vahida artırıb bir-birinə vurdum. Bunun da qüvvətində 1 var. Yazılmır 1 olduğuna görə. Bunu da bir vahida atıram. Və vururam bir-birinə. 4 vurulsun 2. Demək ki, 24'ün 8 dənə natural böləni var. 24 kiçik ədəddir. 24'ün natural böləni lap bir yazıb tapmaq da olar. Amma birdən onlar da yazanda məsələn bir dənə əksik taparsınız. Nə bilim bir dənə bilməzsiz artıq taparsınız. Say düz gəlməz. Amma bu qayda ilə tapanda say həmişə doğru gəlir. 84'ə baxaq. Müsbət hədli tənasübün kənar hədləri 8 və 14, orta hədlərinin nisbəti 3, 2 kimidir. Tənasübün orta hədlərinin cəmi tapın.
Tənasübün əsas xassəsi o idi ki, kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Burada orta hədlər 3, 2 nisbətindəsə k ilə götürəcəyik. 3k vur 2k bərabərdir kənar hədlərin hasilinə. 8 vur 12. 6k kvadratı 96 k kvadratı 16 k da bərabərdir 4. Müsbət 4 götürəcək. Çünki burada bizə deyir tənasüb müsbət hədli tənasübdən söhbət gedir. Tənasübün orta hədlərinin cəmini tapın. Orta hədləri 3k 2k idi da, düzdürmü? Toplayanda nə eləyir bizə? 5k verir. Yəni 5 vurulsun 4 eləyir 20. Cavab 20. Keçdik ən axırıncı sualımız 85-ə. X-y 9-dur. Bizə deyir ki, 4 tam dövrdə 3 x-y üstəgəl 7 tam dövrdə 2 x-y cəmini tapın. Bu cəmi hesablayaq. Baxın uşaqlar. Bunu belə hesablayacaq. 4 tam onda 3 dövrdə x-y üstəgəl 7 tam onda 2 dövrdə y, x. Burada tamlar 7 ilə 4 tamlar da olsun. Bunlar olduğu kimi toplanır. Bu eləyəcək 11. Bunu bildik. İndi gəlin bunların kəsr hissələrini açaq. Necə olacaq birincisi? 990-da 3x, y tam ədəd kimi çıxılsın 3. Üstəgəl digər nə olacaq? 990-da 2y, x çıxılsın da 2. Bərabərdir. İndi baxın, siz burada 3x, y, 2y, x bunları açası olsanız, işi çətinləşdirmiş olursunuz. Ehtiyac yoxdur. Mən bunları alt-alta toplaya bilərəm. 3. Çünki mənə x, y-in cəmini verib qıraqda. X, y-in cəmini neçə verir? 9 verir da. X üstəgəl y deyir 9-dur. 3x, y üstəgəlsin 2y, x. Alt-alta toplayıram bunları. Y-dən x-i verir 9. Yenə 9. Bu deyir nə? 5. Yəni oldu 11 tam 990-da 999 eləyir 599 daha doğrusu. Bir də burada çıx 3 var, çıx 2 var. O da deyir ikisi bir də çıx 5. Bərabərdir 11 tam 990-da 594. Düzdürmü? O da ixtisar gedirmi? Gedir. Bərabərdir 11 tam. Sürətlə məxrəcdə ikisi də 9-a ixtisar gedir. Məxrəc 9-a geçsə qalacaq 110. Sürəti 9-a bölsək 594 rəqəmləri cəmi 18. 9-a bölünür. 568 dəfə 9-um, 6 dəfə 9-um 54. 60 54 çıxanda yenə orada 54 qalır. 66. Bu da 2-yə ixtisar gedər. 11 tam 55-də 30 3 bir dəqiqə 2-yə böldüm 55-ə. Bu da 11-ə gedir də. 11 tam 11-ə getsə 5-də 3. 11 tam 5-də 3 və yaxud da ki bərabərdir. 11 tam onda 6-da yazmaq olar. Burada uşaqlar axırıncı aldığınız qiymətdə hər iki qiymət doğru cavabdır. Yəni burada 11 tam 5-də 3 də doğru cavabdır. Belə də yazsanız. Və yaxud da ki 11 tam 6-da yazsanız ikisi də doğru cavabdır. Oldu uşaqlar belə. İndi digər 9 və 10 simlərdə izah edib səhifəmdə paylaşacağam. Abunə olmağı, yorum yazmağı və bəyənməyi unutmayın.